Şəhidlərimizin ruhunu yad edək. Əyvallah. Uzaqdan baxmaq necə, 8 aylıq qızından sarı darıxmaq necə? Müharibə bizlərdən can qopardı, çətindir hər dəhşət acısı. Qardaşlara dayaq oldu davada, şəhid oldu əskərlərin bacısı. Üç rəngli bayraqdan kəfən giyən xanım, sil göz yaşını zəhrə ağlam əmərdanım. Sənə canım qurban Azərbaycanım, ilk şəhid oldu Arəstə xanım. İzin ver gözünün yaşını silim, bir daha ağlama şəhid anası. Tökməyin ağımdan göz yaşlarını, ürəyimi dağlama, ürəyimi dağlama şəhid anası. Necədir anam üçün yuxu olmaq, səs olmaq? Necədir vətən üçün ölüm müqəddəs olmaq? Salam könüllü əsgər, könüllü şəhid salam. Bu şeiri sən danış, mən susuram, mən lalam. Nədir şəhidliyin zirvəsi, haqqa axar çayları cənnətin meyvəsi? Uş özündür, vaxt ötür, gecə keçir, şəhidlər arasında qələbə necə keçir?